Eşek. Esen qığın var ha qığın. Esen qığın elə belə oğlan deyil. Esen qığının vaxtdan olub. Bax, yalancının bayısını işdən çıxartsınlar. Vaxt olub. Qollar bana belə-belə, boyun belə dönmürdüm. Protein içməyinə belə bığa kimi idim dana. Ha, nə oldu sonra? Nə olsun qaqa, zəhərləndim. 2-3 gün tualetdən çıxamadım. Bütün içdiyim proteinlər çıxdı getdi dana ondan da. Ondan sonra sınıxdım. Dur, get 2 dənə çörək al gəl oradan. Sən qaqana inanmırsan, yalancının anasının pensiya kartı qırılsın ki. Sən qaqan elə belə oğlan olmayıb. Sən qaqanın vaxtları olub. Əjdaha kimi oğlan olmuşam. Ağzından yalan püskürürdüm. Yaxşı, şəklin var, göstər. Ay şəkillər, ay şəkillər var qaqa. Şəkillər prosta bu telefonda deyil, o birisi telefondadır. Onu ustaya vermişəm, düzəltdirim, gətirim göstərəyim. Get bir işlə məşğul ol, bir sənət öyrən, ölürsən də coplamaq üçün.